Kişiler bir olmur atam balası. Qorxağı var, igidi var. Ama her kişinin ölenden sonra qəbri üstə ağlamağa bir qara paltarlı qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən. İlahi, ilahi illər boyu ağlatdığım bu qadın görən necə saxlayıbdır bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın başdaşımı öpüb sığallamaqdansa, yumruqla döysə daha yaxşıdır. Qəbrimin üstə ağlamaqdansa məni söysə daha yaxşıdır. Yeri, yeri qara paltarlı qadın, kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsti bastın bağrına. Bütün məni ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damır, ağlama, sən də kiri, qəbrim damır, ağlama.